Qonağımız xalq şairi və Milli Məclisin deputatı, çox hörmətli Sabir Rüstəmxanlıdır. Sabir mənim, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hər vaxtınız, sabahınız xeyir olsun. Çox maraqlı tarixi bir insansınız. Bunu bu cür qələmə verəcəm. Çünki deməli, 1982-ci ilin yanvarın 14-də Şuşa şəhərində Vaqif məqbərəsini və Vaqif poeziya evinin açılışı olur. Məhz həmin ilin, 1982-ci ilin iyulun 29-undan avqustun 3-nə kimi Vaqif poeziya günləri elan olunur və siz həmin poeziya günlərində iştirak edirsiniz. Və çox maraqlı bir məqamı deyəcəm, 3 gün bundan öncə Vaqif məqbərəsinin və poeziya evinin açılışı olur və siz yenə də orada iştirak edirsiniz. Zəhmət olmasa, biz qayıdaq məhz 1982-ci ilə. Bir balaca o xatirlərinizi bizə danışardınız. 1982-ci ildə Azərbaycanda ümumiyyətlə ədəbiyyata, mədəniyyətə diqqətin belə zirvədə, yüksəkdə olduğu bir vaxtdır. Azərbaycanın bir sıra tarixi şəxsiyyətlərinə abidələrin qoyulması, sonra keçmişə ümumiyyətlə diqqətin artırılması və artması və o cümlədən Dağlıq Qarabağda Azərbaycan varlığının daha aydın deməli, nümayiş etdirilməsi üçün görülən bəzi işlər. Bunlar hamısı qeyd olunmalıdır. Çünki bilirsiniz, Dağlıq Qarabağ Azərbaycanın tərkibində olsa da, Moskvada onlara lobiçilik edən ermənilər tərəfindən həmişə xüsusi diqqətli olublar, nəzarətli olublar və biz bunu sonralar dəfələrlə deyirdik, Dağlıq Qarabağda həyat tərzi Azərbaycanın digər bölgələrindən daha yaxşıdır, daha yüksəkdir. Biz bunu deyirdik ermənilərin deməli, Azərbaycandan qopmaq istəyinə cavab olaraq. Halbuki əslində bunun arxasında çox acı bir həqiqət dayanırdı ki, biz nədənsə öz tərkibimizdə olan bir muxtar vilayətə başqa bölgələrdən daha artıq diqqət vermişik. Çünki onlar daha çox qoparıblar Azərbaycandan. Və bunun qarşılığı nə olub? Xan kəndində deyək ki, ermənicə, rusca qəzet çıxırdı, Azərbaycanca çıxmırdı. Ondan sonra abidələr vardı, orada heykəllər qoyulurdu. Üstündə ermənicə, rusca yazılırdı, Azərbaycanca yazılmırdı. Xan kəndinin Şuşanın özündə belə Nelson Stepanyana abidə qoyulmuşdu, amma onu yetişdirdiyi böyük generallara, ondan sonra bizim tarixi şəxsiyyətlərimizə abidələr yox idi. Olan da çox az və deyək ki, keyfiyyətsiz. Belə bir vaxtda, o vaxt ki, Azərbaycanın rəhbəri Heydər Əliyev Vaqifin məqbərəsini o ucalıqda yüksətməklə sanki əslində bir mesaj, həm də onu ucaltmaq üçün orada şübhəsiz onun da müəyyən maniyələri qırması lazım idi. Çünki Şuşa faktiki rəsmi olaraq Dağlıq Qarabağın tərkibində idi. Və o abidə ilə Şuşanın, Azərbaycanın həm vaxtikən Qarabağ xanlığının paytaxtı olduğunu, başkəndi olduğunu, həm də Azərbaycan mədəniyyətinin, sözünün, şehrinin bir mərkəzlərindən biri olduğunu sübut edirdi. O torpağın bizə məxsusluğunu göstərən bir möhürdü o abidə, o məqbərə. Ona görə də o vaxt bunun açılışı məncə Azərbaycan devlətinin xüsusi bir milli siyasətinin bir tərkib hissəsi idi. O vaxt buna milli siyasət deyil, bəzə də gizli şəkildə, amma hər halda Azərbaycanın o vaxtı deyək ki, rəhbərliyinin apardığı, yəni ümumiyyətlə 60-cı, 70-ci illərdə Azərbaycanda bir belə bir lokal, qısa müddətli bir sovet rejimin içində olsa da bir intibah görünürdü mədəniyyət sahəsində, ədəbiyyatımızda və s. Və onun nəticəsi olaraq da həmin, deməli, Vaqifin məqbərəsi orada ucaldılmışdı. Vaqif 80 yaşında bilir, faciəli şəkildə hələ həmin yerdə öldürülmüşdü və bu da poeziyamıza, ədəbiyyatımıza verilən böyük bir qiymət idi. Qış günü olmağına baxmayaraq, qarlı bir qış günü o abidə açılmışdı. Mənim yadıma gəlir, ondan sonra yayda biz poeziya günlərinə gedəndə, Xan kəndində gəzəndə orada bir hansısa kimisə abidəsi açılmışdı, heykəl. Heykəlin üstündə üç dildə yazılmışdı, ermənicə, rusca və
ve Azerbaycanca. Heydər Əliyev yaxınlaşdı o vaxt ki, o Dağlıq Qarabağın məncə Gevorkovudur. Gevorkova dedi ki, bax görürsən, indi normaldır. Həm Rusça, həm Ermənicə, həm Azərbaycanca. Yoxsa Azərbaycanca yazılmayanda doğru olmur. Ben gördüm ki, deməli, haradasa bizim bilmədiyimiz bir şəkildə orada bu dil prosesi, o Dağlıq Qarabağda Azərbaycan, Azərbaycan Respublikasının atributlarına deyək ki, saygı məsələsi bir danışıq mövzusu olub ki, o söhbət orada ortaya çıxmış. Yani böyle son derece o poeziya günleri yüksek seviyede geçirildi. İndi ben şekillere bakıram, Azerbaycan edebiyatının Sovet dövründe yetiştirdiği en görkemli nümayəndələri oradadır. Mirza İbrahimov başta olmaqla Azerbaycanın görkemli şairleri ve çok benim neslimle, benim yaşlarımla da bir neçesi var ve dünən bakıram ki aslında o şekilde 82-ci ildə o poeziya günlərində olanlardan mənə dostlarımızdan biri yazmışdı. Cəmi 3 nəfər var. Bir deyək ki, Həsən Həsən, o da ideoloji katibidir. Bir mən, bir də bugün Azərbaycanın prezidenti olan İlham Əliyev. Samir müəllim, siz 82-ci ilin ilk poeziya günlərində və bugün 21-ci ilin yenə ilk poeziya günlərində iştirak etdiniz. Bu da tarixi işin. Və bu çox tarixi bir hadisədir. Siz tarixin çox canlı bir hissəsisiniz. Biz də bugün çox şərəf duyuruq sizinlə söhbətimizə görə. Çox sağ olun. Müqayisə etsəniz. Həmin 39 il öncə və 39 il sonra hansı duyğular eyni idi, nələr sizi duyğulandırdı, nostalgiyaya qapatdı? Əlbəttə, bir çox şeylər var. Haqqında danışdığım o poeziya günündə olan insanlar çox böyük qələm sahibləri, dostlarımız. Bugün həyatda yoxdur, istər-istəməz onları xatırlayırsan, onlarla orada keçirdiyin anları xatırlayırsan. Sonra yadıma gəlir, biz Şuşanın küçəsi ilə gedəndə bir dənə Həsən Həsənov mənə dedi ki, bilirsən, sənin kitabını mükafata təqdim edəyiblər. Eyni zamanda dostun Nüsrət Kəsəməlinin də kitabını. Sənin kitabını oxumuşam, çox bəyənmişəm filan. Nüsrət də təqdim edəyiblər. Dedim, bilirsən, mənim kitabımı oxumuşsunuz, bəyənmişsiniz. Mükafat almasa ədalət istiyorlar. Amma Nüsrət də almasa mənə xoş olmaz. Biz dostuq. Dedi ki, bəs nə istəyirsən? Dedim, mən istəyirəm o mükafatı kimizə də verəsiniz. Sonra bu güldü, dedi, patronum, birinci dəfədir görürəm ki, Azərbaycan yazısı öz dostunu da müdafiə edir. Adətən deyirlər, əvvəl mən, sonra abi, sən ona görə də deyir, elə biz eləyərik ki, siz mükafatı ikiniz də alasınız. Bu bir qəribə xatirədir, mən bunu özünə dəsən müəllimi demişəm. O da yəni, yəqin ki, xatırlayır həmin söhbətimizi. Belə, əlbəttə, o günlər yada düşür. Amma bir şey deyim, bir həqiqət var ki, o vaxt dediyim kimi o Vaqif məqbərəsi Dağlıq Qarabağda bir muxtar vilayət güclü idi, zəif idi. Azərbaycan hər halda bizdən asılı olan, bizə tabi olan bir vilayət olsa da, vilayətlə razılaşdırılmış, açılmış bir məqbərə idi. Məqbərə idi, bəli. Amma bu dəfə Azərbaycan ordusu İşğal olmuş yol açdı. Çox çətin dağlardan, o meşələrdən keçdi, azad elədi Şuşanı və azad olmuş Şuşada artıq Azərbaycan Ali Başkomandanı və Prezidenti öz iradəsi ilə heç kimə bağlı olmadan o məqbərəni bərpa elədi. Və biz o təzə zəfər yolu ilə ora getdik. Mən sizə deyim ki... Biz şəkilləri görürük, hətta ikili pəncərədə siz diqqət etsəniz, biz orada şəkilləri də görürük. Məsələn, 82-ci ildə çəkilmiş şəkil. 3 gün ərzində mən sizə deyim ki, indi Şuşa dağıdılıb, Şuşaya həsrat qalmışıq 30 il. Şuşanın bir çox, deməli, bilirsiniz, Şuşanın başına gələn faciələr, o abidələrin, muzeylərin tarihini və tarixini bilirsiniz. Və o bulaqlar qurudulub. Evlər dağıdılıb, bizim böyük tarix şəxsiyyətlərimizin mülkləri, xatirələri yer üzündən, yəni çalışıblar yer üzündən silinsin bunlar hamısı. Buna baxmayaraq Şuşa indi bərpa olunur. Yolun dalınca Şuşada otellər də var, Şuşanın hakimiyyət strukturları öz yerini tutub və yavaş-yavaş işləyirlər. Bir çox təməllər atılır gələcək Şuşa üçün. Şuşa hələ
yani ilk adımları atılır Şuşanın deməli azad olunduğu gündən bəri. Buna baxmayaraq mən şəxsən Şuşada elə hesab eləyirdim ki, elə köhnə Şuşadayım. Köhnə Şuşa, Şuşanın havasında qəribə bir sehir var. Şuşa elə bir adı ilə, elə o görkəmi ilə, hətta dağıdılmış binaları ilə Şuşa öz möhtəşəm ruhunu bərpa eləyib sanki və biz onun içində gəzirdik. Və siz hətta yəni elə hiss etdiniz ki, heç nə dəyişməyib sanki? Mənim üçün Şuşa o yolları, ondan sonra o Cıdır düzü, İsa bulağı, bütün o gəzdiyimiz, gördüyümüz yerlər nə qədər acı, yəni insana ağırdan şeylər olsa da, amma bununla belə o üçündə bir xoşbəxtlik içindeydi. Çünki biz ora qayıtmışdıq. Artıq Şuşa bilirsən ki, Şuşa sənindir. Bilirsən Şuşa Vaqif poeziya, deyək ki, gülləri bərpa olunub. Otellər var, ondan sonra muzeylər açılır. Sonra deyək ki, Qarabağ bir vaxt qaldığımız olca Qarabağ otelinin orada açılışı oldu. Prezident Vaqif məqbərəsinin yanaşı onun da açılışını elədi. Sonra yeni yaşayış masivi ki, salınacaq. Onun təməli atıldı. Yəni, biz canlı həyat başlayıb Şuşada. Üstəlik Şuşanın öz ruhu canlıdır daimi. Ona görə şəhərin ruhu onun bəlkə də daşından, divarından daha mühümdür. O ruh varsa, o daş divar bərpa olunacaq. Mənim maraqlıdır, 30 ildən sonra ki, 30 il həsrət qalmışdıq, qaydanda hansı hissləri keçirdiniz? Şuşaya ilk yəni, addımınızı atanda hansı hissləri keçirdiniz? Birinci qürur hissi. Birinci, baxmayaraq ki, müharibə, itki, ağrı və s. Amma birinci qürur üçün. Yəni, bax, o meşələrdən, sət şeylərdən, dərələrdən, yoxuşlardan keçən, deyək ki, yol, qayaları, yol, zəfər yolu, çox gözəl bir, bütün standartlara cavab verən bir gözəl bir yol çəkilib. O yolla axırıncı aşırma qalxanda, bizdən ki, gözünün qabağında Şuşanın divarları, daş, o qayalar canlanır. O Cıdır düzünün çevrələyən və Şuşanı dövrəyə alan o qayalar. Orada bizdən bir dilimizdən qopan nə oldu? Ay Şuşa! Ah Şuşa, yəni qaya görür, yəni Şuşa görmürük, ah Şuşa. Və o qayalar, artıq bilirsən onun o yüzü, onun ovucunda Şuşa var və təbii ki, burada insan həyəcanını boğmaq çox çətindir insan. Və sonra da ona heyrətlənirsən ki, bizim əskər bu qayaları necə aşıb, necə dırbaşıb, necə bu qayalarda, yəni, hansı ruhu olub, hansı ruhu da onları qaldıran, o elə Şuşanın ruhuydu, o elə Azərbaycanın böyük tarixləri keçib gələn böyük ruhuydu. O ruhu öldürməyə çalışırlar neçə yüz ildi, amma Azərbaycan o ruhu qoruyub saxlayır. Bölüblər, parçalayıblar, nə bilim, hər tərəf tariximizi saxtalaşdırıblar. Dilimizdə bin dənə dilimizin başına oyunlar açırıb, əlifbamızın və Şuşanın, deyək ki, getirdiyi insanların hansı taliyi yaşayıb oradakı insanlar. Bir gündə Şuşada Qacar nəslindən olan o 20-ci ildə 3 generalı doğrayıblar, güllə də atmayıblar. Orada oranın getirdiyi yol boyu söhbət edirdik. Firudin Keçərli, başqa ziyalılar ki, onlar hansı faciəli həyat yaşayıblar. Üzeyir Hacıbəyli, filan-filan, Heli Hacıbəylilərin nəsli, başqa böyüklərin nəsli. Onların hamısı bizim tariximizdə... Amma bugün biz qüruruyuq. Amma bugün biz həqiqətən zəfər qazanmış bir... Yəni, birinci o qürur hissi vardır ki, bizim ordumuz bu yolu keçib, bu çətin yolu keçib və sonra gəlib Şuşanı azad edib və biz də bugün artıq rahat gəlib gedirik. Bəli, çox şükür. Vaqif poeziya günlərində çıxış edərkən Qarabağa dönüş poemasından da bir hissə səsləndirmişsiniz. Orada bir nitqiniz var, deyirsiniz ki, əslində qələbə bizə yenidən poeziyamıza can verdi. Vaqifin sözü, Şuşanın özü daima yaşar qalacaq. Nə düşünürsünüz sizcə? Bundan sonra Şuşada o ta qədim dövrlərdən keçirilən ədəbi məclislər özünü bərpa edəcəkmi? Poeziyamız yenidən o dövrlərə qayıdacaqmı? Nə cür təsir edəcək? Yəni, təbii ki, Şuşada Azərbaycanın İlk normal təhsil müəssisəsi 19-cu əsrdə Şuşada açılmışdı, 1830-31-dən unutmuşam idi. Sonra bir çox, yəni Əhməd Ağaoğlu kimi nəhəng bir sima orada
bir Rus-Tatar məktəbi vardır. Məktəb vardı, müasir məktəb. Orada hamısı erməni, Rus uşaqları oxurdu. 3-4 dəfə Azərbaycanlı cəmi uşağı vardı. Onun üçü dözməyib qaçdı. Çünki gündə bunlarla dalaşırdılar. Qoymurdular orada Azərbaycanlılar oxusun, türklər oxusun. Bir Əhməd Ağoğlu dözmüşdü. Oradan sonra Sankt-Peterburg, ondan sonra Paris. O cür yetişdirdi böyük hesab. Mən də onların hamısını saya bilmərəm. Vaxt yoxdur yəqin ki ona. Ona görə yəni elə bir mühit ki, Nəvabın orada da Vaqifi yetişdirən bir yerdir. Vaqifin orada ənənələri davam edir bütün ədəbiyyatımız üçün. Əlbəttə bərpa olunacaq. Əlbəttə Şuşa Azərbaycanın mədəni paytaxtı kimi əslində mədəniyyətimizin dirçəlişinə kömək eləyəcək. Baxın, şimdi mən gələndə siz gördüm idmandan danışırsınız. Dağlıq Qarabağ deyilən yer ərazi, ümumiyyətlə Qarabağın dağlıq hissəsi və tövlü ilə Qarabağ. Torpağına, suyuna, havasına görə Azərbaycanın seçilən unikal bölgəsidir. Kiçik Qafqaz, ümumiyyətlə çox böyük. Ya təsəvvür edin, bu bizim əlimizdən çıxıb nə boyu da ərazi. Orada elə idmançılar da, idman da məhv olub, başqa sahələr də məhv olub. Ən güclü uşaqlar, ən güclü cavanlar o təmiz hava ilə, təmiz su ilə böyüyürlər, dağlarda böyüyürlər. Ora qayıtmalıdır. Azərbaycanın mədəni həyatı kimi idman həyatı da, onların ədəbi həyatı da bir çox şeylər ora qayıdacaq, istər-istəməz qayıdacaq. Və qayıdanda Azərbaycanın qanadları daha geniş açılacaq və həm ədəbiyyatına, həm mədəniyyətinə yeni axınlar qoşulacaq. Buna deməli, şübhə eləmək lazım deyil, şübhə eləmək olmaz və elə televiziyalarımızın da hər şeyin, baxın, nə qədər iş genişlənir, nə qədər yeni sahələr açılır. Televiziyalarınıza nə qədər gözəl təbiət mənzərələri gələcək, bilirsiniz? Bəli. Mən Kəlbəcəri Məmməd Aslan, mənim şair dostum, onu yardımlı aparırdım. Yardımlı da uşaq verilişi aparırdı. Yardımlı təbiətini çəkirdi, deyirdi, bura Kəlbəcərə çox oxşayır. Sonra verilişlərində o mənzərələrdən istifadə edirdi. Hətta Aran rayonlarından veriliş çəkəndə də. Deyirdim, Məmməd, sən bu yardımlı mənzərələrini nə qədər bütün Azərbaycana paylayacaqsan? İndi o mənzərələrdən 10 qat artıq. Bəli. Həm televiziyalarımıza, həm ümumiyyətlə rəssamlarımızın fırçalarına nə qədər böyük mövzular gələcək. Bu, Azərbaycanın yeni bir intibahının başlanıcıdır əslində. Çox sağ olun Sabir müəllim. Çox təşəkkür edirik. Həm fikirlərinizə. Çox maraqlı fikirlər. Mən onu deyim ki, orada həm də onu dedim ki, bizim bilirsiniz, illər uzunu Azərbaycan 30 il Azərbaycan qələbə həsrətindən yaşayıb və ədəbiyyatımız onu yazıb. Ədəbiyyatımız orduya kömək eləyib. Bugün amma orduya mənən kömək eləyib. Bugün ordu ədəbiyyatımız üçün yeni bir yol açdı. Şuşaya və ədəbiyyatımız qayıtdı 39 il bundan əvvəlki bir poeziya bayramı. Təsadüfü deyil ki, Prezident İlham Əliyev məhz Şuşanı mədəniyyət paytaxtı elan edir. Çünki elə o illərdə də 19-cu əsrdə də Azərbaycanın mədəniyyət paytaxtı məhz Şuşa idi. Orada o qədər böyük poeziya günləri, musiqi günləri, müxtəlif mədəniyyət günləri keçirilirdi ki, bundan sonra da keçiriləcək. İnşallah hər birimizə, hər birinizə can sağlığı arzu edirik. Dərin təşəkkürlər ki, bugün gəldiniz. Bizə öz fikirlərinizi, öz xatirələrinizi, öz tarixinizi bizə danışdınız. Sabir Rüstəmxanlı, Xalq Şairi, Milli Məclisin deputatı bizim qonağımız idi.